sülh məramlı BMT-dən gələrsə, NATO-dan gələrsə, Avropadan gələrsə, heç vaxt bu hokkalardan çıxmayacaq. Sənə deməyəcək ki, mən əcəb eləyirəm, qarşı tərəfi silahlandırım. Necə ola bilər? Necə ola bilər? Səni mən orada yazmışam, 1950 əsgər gəlirsən, sülhü mühafizə etmək üçün gəlirsən. Sən məlum olur ki, ora karvanlar göndərirsən. Bəs biz axı kapitulyasiya elətdirmişik erməni ordusunu. Deməli, onlar orada özlərinə ordu yaradırlar. Və Rusiya bizə bunu açıq deyir. Müdafiə Nazirliyinin bəyanatına dedi, Azərbaycan silahlı qüvvələri ilə Dağlı Qarabağın silahlı birləşmələr arasında səndimə toquşma olub. İndi biz bilirik ki, heç ermənilər orada yoxdur. Çəkilirlər kənara, ruslar dayanıb. Sən dramatik tədbirlərə getməlisən və dərhal özünə müttəfiq qazanmalısın. Dəyişməlisən bu geosiyasəti, bu reallığı. Və bu müttəfiqləri qazanmağın yeganə yolu nə rüşvətdir, nə kürü diplomatiyasıdır, nə bilim sevgililər hədiyə etməkdir. Xeyr, yalnız yeganə yolu demokratikdir. Seçkiyə getmək və daha bir yolu da, üçüncü yolu, bəlkə mən hesab edirəm ki, edə biləcəyimiz ilk bir addım siyasi məhbusları azad etməkdir. Bir dənə siyasi məhbus olmamalıdır, Ermənistanda olmadığı kimi. ABŞ-ın Dövlət Departamentinin hesabatında yazılıb, Ermənistanda bir nəfər siyasi məhbus yoxdur. Azərbaycanda gəlin, açın, görün, 100-dən artıq siyasi məhbus var. Sən necə gözləyə bilərsən ki, sabahları Biden səni qəbul etsin, Paşinyanı buraxın? Bax, siz olsanız Biden yerində edərsinizmi? Makronun yerində sevmədi, nifrət edərsinizmi siz bunu? Etməzsiniz. Ona görə də üçüncü yol və ola bilsin ki, bəlkə də ən birinci yol, ən asan yol, bütün siyasi məhbusları burax. Bəzi siyahı 80 deyir, bəzisi 140 deyir. Ən çoxu nədirsə, yunusların siyahısı. 140, aç, burax. Jurnalistlər də orada, müxbirlər, hüquqşünaslar, amonçular, Elçin Əmiraslan, 25 ildə çürüyür adam həbsxanada. Hikkədən, qisas, cəzalandırmaq, görk olsun. Bunları bitirmək lazımdır. Ona görə biz Qarabağımızı itiririk. Hər gün müharibə yoxdur sülh şəraitində. Bilirsiniz, bu günlər müstəqilliyimizin 30 ili gəlir. Elə 30 illik münasibəti ilə onları buraxmaq lazımdır, son qoymaq lazımdır bu sagaya. Bütün post-sovet respublikalarında müstəqillik günü qeyd olunmaqdadır. 24 avqusta Kiyevdə, Ukraynada müstəqillik günüdür. Mən Kiyevdən bir dostumuzla danışırdım. Yolları deyir, bağlayıblar, ölkədə parada hazırlaşır. Moldovada parad keçirirlər, konkurslar keçirirlər. Bütün ölkə fəxarətlə, qürurla müstəqilliyini qeyd edir. Azərbaycanda müstəqilliyimiz 30 avqusta bəyannamə qəbul olunub. 30 avqust 1991-ci ildə Azərbaycan Ali Sovetinin qəbul etdiyi bir bəyannamədir. Biz dünya ölkələrindən biz elan edirik, biz müstəqil suveren dövlətik, biz sərhədlərimizi, təhlükəsizliyimizi özümüz müdafiə edəcəyik. Biz Birləşmiş Millətlər Təşkilatının nizamnaməsini öz əlimizdə bayraq tutacaq. Bunlar fəxr ediləsi hadisələrdir. Necə ola bilir ki, sən 30 illiyimizi belə ignor eləyə bilirsən, görməzlikdən gələ bilirsən? Bir neçə gündən sonra da 30 avqust. Siz görmüsünüzmü bir prezident sərəncamı çıxsın? Orada parlamentdə Vahid Əhmədov arada bir nələrsə dedi ki, gəlin 30 illiyimiz gəlir, gəlin biz də bir tədbirlər planını qəbul edək. Keçmədi, o da keçmədi. Heç nə yoxdur. Elə bil sanki belə bir data, belə bir tarix, belə bir keçmişimiz yoxdur. Biz necə olursan Biden-a məktub yazırsan, deyirsən ki, bugün bizim müstəqilliyimizin 30 ilidir və diplomatik əlaqələrimizin gələn 30 ili tamam olur. Deməli, Biden-a yazanda 30 ilimiz olduğunu bilirsən, amma qeyd etməyə gələndə heç nə eləmirsən. Heç nə yoxdur. Siz təsəvvürürsünüzmü? Bugün bütün ölkə Azərbaycan bayraqları ilə bəzədilməlidir. Bugün sənədli filmlər getməlidir. Danışmalıdır o adamlar bu günün, bu tarixçəsi barəsində. Paşinyan 3 prezidenti buraxdı seçkiyə. Əlini sıxırdı onların. Onların üzərində qələbə qazandı. Ona görə onu lider kimi qəbul edirlər. Çünki cəsarətlidir adam, qorxmazdı o adam. Bəli, bizim düşmənimiz, bəli, bizim qatilimiz, bizim uşaqlarımızı öldürən qatildir. Amma biz olanı deməliyik, biz görməsək də başqaları görürlər. Ona görə biz onların bu cür simpatiyasını görürük. Hər iki gündən bir zəng eləyirlər, gəh Putin-i, gəh Erdoğan-ı, Ermənistandan əlvi çək, Paşinyanın arxasında 3 milyard avro göndərirlər Ermənistana. Biz niyə o pulları vermirlər?
Niye almamalıyıq biz o pulları? Niye biz ancaq Rusiyaya milyardlar rüşvət verməliyik, amma Avropadan bizə milyardlar gəlməməlidir? Bütün bunlar bu siyasətin nəticəsidir, davamıdır. Baxın, sadəcə olaraq o vaxt ki rəhbərliyi tanımamaq üçün onların xidmətini, o vaxt ki parlamentarilərin mübarizə hərəkatının rolunu göstərməmək üçün adam ümumiyyətlə 30 ili ignor edir. Çünki özü 30 il əvvəl haradaydı, məlum deyil. Deyilənə görə Türkiyədə alverlə məşğul idi. Şəxsən mən çox gözəl xatırlarım 30 il əvvəl haradaydım. Mən Azərbaycandaydım. Mənim atam Qarabağdan çıxmırdı. Mən yuxum hər şey çəkilmişdi. Mən qorxurdum, çünki mən bilirdim o hər dəfə Xankəndinə gedəndə onun başına iş gələ bilər və gəldi də. Gəldi də mənim o nightmare, dəhşətli yuxularım reallaşdı da. Və mən Qarakənd faciəsi bizim müstəqilliyimizin ilk şəhidləri oldu. 30 avqust müstəqilliyimiz elan olundu. Oktyabr ayında konstitusiya bəyannaməsi qəbul olundu və 20 noyabrda mən atamı itirdim. Qarakənd faciəsi baş verdi. Buna görə mənim üçün bu bizim atalarımızın şəhid olduğu bir müstəqillikdir. Bizim qanımıza bulaşmış bir müstəqillikdir. Mən bu tarixi ignor edə bilmərəm. Bütün Azərbaycan xalqı üçün bu verilən qurbanlar idi. Deməli, sən sadəcə olaraq özün o vaxt başın alverə məşğul idi deyənə, qarışmışdı deyənə. Atan yox idi bu hadisələrdə. Bu dövlətin müstəqilliyi qeyd olunmayacaq. Bu necə bir məntiqdir? Nəyə görə siz buna dözürsünüz? Nə üçün biz Ukraynacan olmuruq? Nə üçün biz Moldova kimi olmuruq? Ermənistan qədər ola bilmirik. Adam çıxır, İlham Əliyev konkret bizim tariximizi təhrif eləyir. Olanları dəyişir faktları. Deyir, Azərbaycan 13-cü yerdədir. Məlum olur ki, Azərbaycan yazıb 13-cü yerdədir, 9-cu ya 8-ci, mən xatırlamam, mən veriliş etmişdim bu barədə. Qaldırın, baxın. Qat-qat əvvəl biz müstəqilliyimizi elan etmişik. Deməli, bütün ölkələr müstəqillik bəyannaməsi tarixini götürür. Bu gedir konstitusiyanın qəbulunu götürür və bununla da dəyişir tarixi. Necə ağıllıdır adam, görürsünüz dırnaq arası. Və görəcəksiniz, müstəqillik günümüzdə də çıxışının yarısından çoxu Heydər Əliyevə həsr olunacaq. Heydər Əliyev olmasaydı, xoruz banlamasaydı səhər açılmazdı. Elə Heydər Əliyevlərdən bizim müstəqilliyimizdir bu. Bizim komunist keçmişimizdən bizim müstəqilliyimiz. Ona görə nifrət edir bu adam müstəqilliyə. Ya qaçıb gizlənəcəksin hansısa qoşulmayanlar hərəkatlara, maduroların yanında. Ya da ki, özündə bir güc tapacaqsan və deyəcəksən ki, yaxşı, ya olum, ya ölüm. Yəni, bugün bıçaq artıq sümüyə dirənib. Qaçacaq yer yoxdur. Seçim edəcəksən. Və bu seçim yalnız və yalnız demokratiyaya getmək, və bu ölkələrin rəğbətini qazanmaq, Qarabağı qaytarmaqdır.